Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentinin məlumatına əsasən, bugün Respublikanın əksər rayonlarında yağıntı müşahidə olunur. Gecə saatlarında yağan qar Respublikanın dağlıq və dağətəyi rayonlarında qar örtüyünün yaranmasına səbəb olub. Ən yüksək qar örtüyü Qax rayonunun dağlıq ərazilərində müşahidə edilib, 40 sm-dən artıq olub. Digər rayonlarda, Şəkidə, Gədəbəy, Göygöl, Daşkəsən, Qırız, Oğuz, Şəki, Quba, Altıağac, Ordubad, Qəbələ, Qusar və Xaltan rayonunda qar örtüyünün hündürlüyü 2 sm-dən 15 sm-dək müşahidə edilib. Bugün gün ərzində Respublikanın əksər rayonlarında yağıntılar davam edəcək və artıq axşama doğru və ayın 20-sində hətta Respublikanın Aran rayonlarında yağışın sulu qara və qara keçəcəyi proqnozlaşdırılır. Bakıda və Abşeron yarımadasında ayın 20-sində yağışın sulu qar və qarla qarışıq yağması gözlənilir. Havanın temperaturu gecə saatlarında 0 dərəcəyə yaxınlaşacaq. 20-sindən 21-inə keçən gecə və 21-indən 22-sinə keçən gecə paytaxtda temperaturun 0, mənfi 2 dərəcə olacağı proqnozlaşdırılır. Qeyd edək ki, verilən məlumata görə yanvarın 20-sindən 21-inə və 21-indən 22-sinə keçən gecə Bakıda temperaturun 0, mənfi 2 dərəcə olacağı proqnozlaşdırılır.